Məktəbdə kənar tədbirlərin təşkili nominasiyası üzrə qalib gəlmiş kimyafobiyalı mübarizə layihəsi çərçivəsində birinci qrant müsabiqəsinə şagirdlərin bilik və bacarıqlarının təkmilləşdirilməsi və məlumatlıq səviyyəsinin artırılmasında qeyd edək ki, layihənin saytında bütün komanda üzvlərimiz haqqında məlumat yerləşdirilmişdir. Bilik yarışının sualları viktorina xarakterlidir və komanda üzvlərimizdən biri tərəfindən hazırlanmışdır. Neftə tərkibində müxtəlif miqdarda həll olmuş qazlar da vardır. Dediyim kimi, bugün neftin emalı üzərində danışacaq. Siz bu şəkildə görürsünüz, neftin su ilə qarışmağını simbolik olaraq göstərilmişdir. Neft, dediyim kimi, mütləq emal zamanı həmin sudan, mexaniki qarışıqlardan, duzlardan və s. azad olmalıdır. Bütün maddələr də olur. Bu maddələri kimyada karbohidrogenlər deyilir. Elektrifikasiya olunara yüngül və ağır fraksiyalara ayrılmış olur. Neftin destruktiv emalı üçün əsasən neft qazlarından istifadə olunur. Lakin bununla bitmir. Neft qazlarından tutunur, qudrona qədər bütün xamirlərdən istifadə oluna bilər. Və bitkilərdən alınan biyamacaqlarda isə bu yoxdur. Aromatik birləşmələr, yaxud şüşük və azotlu birləşmələr yoxdur. Hər yerdə müxtəlif bitkilər bitir və hansı ölkədə hansı bitkidən yağ alma olarsa çox az miqdarını vermişim. Hələ heç yosunlardan danışmıram. Yosunları ən sonunda danışacağım. Yəni, bunlardan enerji ala bilərlər. Şəkər qamışından, qarqdaldan enerji almaq mümkündür. Xam hakimdən istifadə edə bilərlər. Qarqdal istifadə edə bilərlər. Sonra heyvan, peynən istifadə edə bilərlər. Daha sonra artıq qalıq yağlardan. Dünyanın başqa ölkələrində, məsəl üçün, mən müşahidə etdiyim qədərindən deyim. Misal üçün, yanan məişətdə istifadə edilən yağ var, doğrudur. Həmin yağ istifadə olundu, maya yağlar, istifadə olundu, kartof qızartmaq və s. belə-belə işlərə və artıq qalan həmin yağı nəyə dedilər? Atınlar. Beləliklə, birinci sualımız. Üzvi birləşmələrin kimyəvi quruluş nəzəriyyəsinin bir müddəasında eyni tərkibli müxtəlif birləşmələrin mövcud ola bilməsi hadisəsinə məhz bu ad verilir. Bir müddəasında bu hissəciklər üçün fiziki hadisələr zamanı dəyişilməz qalan, lakin kimyəvi proseslərdə dəyişilən ifadəsi işlədilir. Söhbət hansı hissəciklərdən gedir? İndi isə həyəcanla gözlədiyiniz kimya təcrübələrinə baxmağın zamanı gəldi.
ikinci görüşümüze hamınız hoş gelmişsiniz. Kimyafobiya ilə mübarizə dedikdə, kimya elminə marağı azaldan, onu bir fən kimi gözdən salmağa çalışan təbliğatlara qarşı əks təbliğatların aparılması başa düşülməlidir. Aşındırma sahəsi üzrə, kimyəvi işlər üzrə proses mühəndisi Ağayev Fərid. Bu, kimyafobiya layihəsinə qoşulmaqda ilk öncə Vəli müəllimə və onun kollektivinə təşəkkür edirəm. Bundan əlavə Azərbaycanda demək olar ki, Tuğuz arasında olan qoşa yatağıdır. Topa aşınma sahəsindən sonra siyanitli məhlullarla məhlulumuzu işləyərək alınan son məhlul əsasən qızıl mədənlərində ki, qızıl əldə etmək üçün çalışırıq. Onda qızıllarla birlikdə zəhərli maddələr rast gəlirsiniz. Təbii ki, kimya bildiyimiz qədər həm zəhərli, həm zəhərsiz maddələrlə zəngindir. Peşənizi uğurlu hesab edirsinizmi? Sizin uğurlarınız nədən ibarətdir? Çox sağ olun sualınıza görə. Təbii ki, peşəmi uğurlu hesab edirəm. Mənim peşəmdə ölkədə demək olar ki, 3 ya da 4 belə mütəxəssis var. Azərbaycanda və dünyada benzindən və dizel yanacaqlarından istifadə olunur. Və əgər dizel yanacaqları və benzin olmadıqda biz hansı yanacaqlardan, hansı alternativ yanacaqlardan istifadə edə bilərik? Əgər benzin olmadıqda, dizel yanacaqları olmadıqda metanoldan istifadə olunur. Həm də bunlar yəni mühərrikə gücləndirən antidetonator xassəsi daşıyır. Hidrogeni almaq çox yüksək gəlir gətirir və texnoloji baxımından çox çətindir. Amma buna baxmayaraq, yəni alternativ yanacaq kimi hidrogendən istifadə olunur və buna uyğun bütün dünyada avtomobillər var. Yəni çox az da olsa, yəni sayları az olsa da hidrogen qazından istifadə olunur. Yəni dünyada əsas məqsəd nədir? Həm nəinki ondan istifadə, həm də ki alternativ yanacaq kimi onun gəlirləri, yəni almaq mümkün olsun. Bu yanar sistemi demək olar ki, yəni yaşları çox qədimi süxurlara gedir və buna görə də bəzən də düşünürlər ki, yəni neftin üzvü və qeyri-üzvü mənşəli olması yanar sistemin qaydalarına görə, yəni burada olması ilə səciyyələnir. Kim uğurlu insandırsa ondan öyrənir. Ətrafınızda uğurlu insanlar varsa təsadüfü bir hal deyildir. Çünki hidrogen qazının alınması daha böyük enerji, daha böyük istilik tələb etdiyindən, həm də ki istehsal xərcləri daha böyük olduğundan, yəni hidrogen qazının istifadəsi yox və metanol və etanoldan 15%-dir, M85%-dindən. Yəni 85%-də spirtlə aşağı oktanlı, ümumiyyətlə etilləşdirilməmiş benzonlar qarşılığından istifadə edilməsi daha üstün sayıram. Haqqında danışılan X maddəsi polyar və ion maddələr üçün yaxşı həll edici olub, oksidlər sinifinə aiddir. Təbrik edirəm, uğurlarım bol olsun. Hayırlar madirə, yəqin mən məmsizədir, düzdür. Etiyasılıq elədi, bir evi yoxdur ya. Gecə növbətin təcrübəmiz, ha? Əgər ömründə bircə dəfə sigaret çəkibsə, bizim aparatımız onu göstərəcək. Bax, ha? Sigaret çəkib, çəkmir. İçində haşklor var idi. O biz içində amonyak var. Bunlar yaxınlaşdıranda havada amonium klorid əmələ gəlir. Onun da kristalları görünür. Mən çağıranda böyründəki boş şişəni götürmüşdü. Deməli, oğlanları çağıranda amonyak olan şişəni götürdü. O kız çağıranda böyründəki boş şişəni götürdü. Gördüyünüz kimi rəng yoxdur. Qalanıb gedəndə təbii ki, burada rəng su olur. Yəni, indi burada qalıb təkcə fenoftalein, o da qorxulu bir şey deyil. Apteklərdə dərman kimi satılır, yəni bir qorxulu bir şey deyil. Gəl.
Kimya fobiya ilə mübarizə adlı layihə çərçivəsində üçüncü görüşümüzə hamınız xoş gəlmişsiniz. İlk sualımız belə idi ki, görüşlərimizdə yalnız görüşün keçirildiyi məktəbin şagirdləri mi iştirak edə bilər? Öz çıxışımda da qeyd etdiyim kimi, bu həvəsləndirici və inkişaf etdirici bir layihədir. Həmin yemək yiyəndə nə qədər kimyəvi proseslər orqanizmdə baş verir? Hər gün təkrar edirik və heç fərqinə də varmırıq. Şokolad nədən alınır? Yəni, burada bilən varmı şokolad nədən alınır? Yəni, şokoladın alınması üçün ilkin olan mənbə nədir? Şokolad istehsalında süd istifadə olunur, amma əsas səbəb deyil. Doğrudur, kakao ağaclarına. Və bu bitkini yetişdirməyə başladılar. Daha sonra yəni, toxumları qurutduq, onu fermentasiyaya uğratdıq, nümunələr götürdük, analizinə baxdıq. Amma ki, ax şokoladın qara şokoladdan fərqi nədir? Ona görə onu hissələrə parçalamaq lazımdır. Üç şey əldə olundu. Kakao tozu, kakao yağı və sual olma bilər, kakao likörü nədir? Hansı ki, bu tozun və yağın qarışımından əldə olunan maye kakao likörüdür. Bu gördüyümüz kakao tozudur. Bu gördüyümüz kakao yağıdır. Bu da isə kakao likörüdür. Maye haldadır. Hansı ki, isti şokolada oxşayır. Bir də nəzərdən keçirək. Deməli, toxumları qovurduq, toxumları xırdaladıq və üç şey əldə elədik. Ona görə də onlar daim bir qüvvə altında, bir güc altında işləyirlər. Hamımız bilirik ki, müxtəlif şokolad növləri var. Südlü şokolad həm ləzzətlidir, həm də alınması çox çətindir ki, burada kimyasçıların və kimyasçı texnologların rolu daha çoxdur. Rənglərdir. Məsələn, şokoladın içində baxsaq, burada təbii ki, görünmür. Bəziləri qırmızı olur, bənövşəyi olur. Məsələn, qarağatlı şokolad alırsınızsa, onun içərisində bənövşəyi olur. Bunların da qarışması zamanı. Keyfiyyətli şokoladı necə seçmiyorlar? İstehsal olunma normalarına dövlət standartları üzərində əməl olunmalıdır. Şokoladın son istifadə tarixini necə müəyyən etmək olar? Ətriyyat vasitələri, müxtəlif bəzək materialları, hamımızın geyimimizi, formamızı təşkil edən, bizi gözəlləşdirən müxtəlif parçalar, pəncərələr, qapılar, hətta ən müasir texnologiyalar. İnsanlar müxtəlif cür xəstəliklərə düşar olurlar. Bu xəstəliklər nəyin hesabına müalicə olunur? Dərmanların hesabına. Lampanın işıqlandırılmasının rəngi nədən asılıdır? İşıqlandırılmasının rəngi ona vurulan qazlardan asılıdır. Çünki qazlar müxtəlif rənglər verirlər. Ana təkşif texnik təməli listə. Kimya hansı elmlərlə əlaqədədir? Kimya hansı elmlərlə əlaqədədir? Bildiyimiz kimi, oğlum, əyləş, bu da yaxşı sualdır. Kimya təbiət elmlərindən biri olub. Bu polimer 6 aprel 1938-ci ildə o zamanki DuPont şirkətində çalışan 27 yaşlı kimyaçı Roy Plunkett tərəfindən kəşf olunub. Məhəmməd Poladov. Zaten ihtiyacı var. Deyin neye göre aldı yoksa ihtiyacı yok. İhtiyaç değil. Siz de belki deyebilirler. Çünkü siz de evvelsin o ayın içine beton yapmışsınız. Aha, beton düzü verme programı parçalan. Ben püskürtle karşıladım. Püskürtle karşıladım. O etrafını yaymıştınız. Onu gördü o ses çıkardı. Evet, onu yasa çıkardı. Reaksiyonu sonra yaptı. Bu kapıları sizden aldım. Nereden aldım? Müəyyən müddət keçəcək, 1-2-3 dəqiqə biz bunları burada siləcəyik. Bu qəpiklərin üzərində olan metal civədir. Pulların üzəri misdir. Mislə civə bir nitrat arasında gedən reaksiya nəticəsində ayrılan civə çökür mis pulun üzərinə və siləndə civə görünür.
Layihəmizin tələblərinə uyğun olaraq bu günləri Vəli müəllimin bu layihədə iştirakı da bizi sevindirir və bu sahənin işləndiyi çərçivə çox genişdir. Çünki burada istehsalat var, emal var, inşaat var, nəqliyyat var. Burada məsələn gördüyünüz offshore sahəsi. Offshore sahəsinin yəni nədir? Off nə deməkdir? Yəni offshore torpaq səviyyəsində torpaq olmayan ərazi nəzərdə tutulur. Onshore isə torpaq ərazisi sayılır. Üç fazalı separator təqdim edirəm. Hansı ki, həmin o ayırma prosesi necə gedir? Orada tam aydın göstəriləcək sizə. Müxtəlif orada ses qalaları olur. O yəni məhsuldan asılı olaraq dəyişə bilər. Əsasən kompüter proqramlarına tələbat böyükdür yəni bu işlərin hazırlanmasında. Bəs kompüter proqramlarından istifadə üçün sırf yəni mühəndisliyi tam bilməkmi lazımdır, yoxsa yəni informatika ilə əlaqəli, yəni tam olaraq Məsələn, robotlar necədir? Robotun ümumi dizaynı qurulur, məsələn, dəmir konstruksiyasını qururlar. Çünki qazma mühəndislərinin həm riskləri çoxdur, həm yüksək təhlükəli bir işdir. Onda öndə gedən məsələlərdən biri sənayeni inkişaf etdirmək, sənayedə nə isə emal etmək. Məişət tullantı suları məlumdur, kanalizasiya suları yəni. Gündə müxtəlif mənbələrdən toplanır və təmizlənir. Hövsanda aerasiya stansiyası deyilən bir stansiya var. Yəni bir Qafqazda ümumiyyətlə ən böyük su təmizləmə stansiyasıdır. Suyun tərkibinə keçməyə. Yəni birinci etapda artıq barmaqlıqlardan su keçmiş sayılır. Bu da bunun əyani şəkildə göstəricisidir. Bir də lazım olan maliyyə dövlət hesabına ödənilir. Bəli, bəli. Azərsunun layihəsidir. Yəni Azərsunun su təmizləmə stansiyasıdır. Yəni dövlət orqanıdır. Çıxışınızda qeyd etdiniz ki, Bakı Hövsan su təmizləmə stansiyasında məşhur suların 60% təmizlənir də. Bəs nə üçün 60%? Bunun 100% təmizlənə bilməz. Yox. Suyun 60% təmizlənmir. Ümumiyyətlə yaranan suyun 60% hövsana gəlir. Bu turşu kimyaçılar arasında kimyanın çörəyi kimi tanınır. Əlkimyaçılar onu təbii kuporoslardan aldıqlarından kuporos yağı adlandırırlar. Görürsünüz? Kim bundan qorxur? Hamımız qorxusuz, düzdür? Qorxmayan varsa gəlsin bura. Gəl. Yaxınlaşdırdınız, tüstü çıxdı. O hansı maddələr idik? Bəlkə siz biləniniz olmadı, bəlkə siz deyəsiniz, kimsə. Niyə əldən tüstü çıxdı? Yaxşı, onu da mən deyim. Mən bir əlimə amoniak məhlulu dökmüşdüm. O birisi əlimə haşxlor məhlulu, hidrogenxlor. Məlumdur ki, onlar bir-birinə ikisi də buxarlanır, amoniak qazı alınır, haşxlor məhlulundan da haşxlor qazı alınır. O birisini də deyim də, siz sual versəniz, yəqin bilirəm, o siz sual verəcəklər. Orada kalium nitrat idi. Mən onu qızdırdım. Siz bilirsiniz ki, kalium nitrat qızdırılanda nə alınır, hansı qaz alınır? Oksigen qazı alınır. Var, o bilirmiş, oksigen alınır. Mən kömər ora attım. Baxmayaraq ki, kalium nitrat maye halındadır. Oradan çıxan oksigen həmin kömürü yandırdı. Və ona görə belə güclü oksigendə maddələr daha güclü yanır axı. Ona görə kömür bizim gördüyümüz kimi yox, daha güclü yandı. Hoş oldu sizlə. Görüşürüz. Keçirilməsi
ölkəmizdə kimya elminə qarşı müsbət fikirlər alovlandıracaq. Təşkil olunan hər görüşdə şagirdlərə 3 müxtəlif kimya təcrübəsi, 6 görüşün sonunda cəmi 18 müxtəlif kimya təcrübəsinin göstərilməsi nəzərdə tutulub. Fikirlərini bizlərlə bölüşməsi üçün kürsəyə dəvət edim. Bəli, müəllim qeyd etdiyi kimi, müəllim universitetimizin tələbəsidir. Eyni zamanda mən də ona kimyadan, bərk cisimlər kimyasından, kristallokimiyadan, fiziki kimyəvi analizdən dərs demişəm. Biokimiyanın perspektivləri ilə bağlı sizinlə danışam. Alınan nəticələri sonra araşdırır. Lakin bu demək deyil ki, biokimiyacı yalnız elmi tədqiqat işlərinin iştirakçısıdır. İlk dəfə olaraq Şaqulu fermalar 2012-ci ildə baş tutmuşdu Singapur şəhərində. Son zamanlarda bəli məlum təhvişi B17 vitamini xəçində qarşı xeyirlidir. Biz bu vitamini necə qəbul edə bilərik? Bu haqda münasibət istəyirik. Hansısa düzdür, onkoloji xəstəliyin müalicəsi onun hansı dərəcədə olmağından asılıdır, yəni hansı səviyyədə, orada bilirsiniz səviyyələr var. Son zamanlar peyvəndlər insanlarda müəyyən xəstəliklərə səbəb olur, həm də bu məsələ son zamanlar problemə səbəb olmuşdur. Düzdür, mən də çox oxumuşdum məlumat ki, artıq neçə illərdir ki, dünyanın bir çox yerində valideynləri peyvəndlərə qarşı çıxmağa alimlər çağırır. Statikalar əsasən qədimdəki yəni xəstəliklər indikindən nisbətən daha az olur. Yəni bunun səbəbi geni dəyişdirilmiş qidalar ola bilər. Adaptasiya olunur. Məsələn, 10 il əvvəl antibiotikin tutaq ki, dozası aşağı dərəcədə mikroblara təsir edildi. İdici sinifində mənim sualım odur ki, şaquyu fermalar harada yaranacaq, hansı ölkələrdə? İndi isə bilik yarışına keçək. Adının mənası turşu doğuran olan element hansıdır? Distillə üsulu ilə ayırma qarışıqdakı maddələrin hansı xassələrin müxtəlifliyinə əsaslanır? İndi hansı rəngdə olur? Fobiya ilə mübarizə layihəsi çərçivəsində Sumqayıt şəhər Yusif Məmmədəliyev adına 31 saylı tam orta məktəbdə. Görüşlərdə iştirak edən şagirdlərin 45,3%-ni qızlar, 54,7%-ni isə oğlanlar təşkil edirdi. Mən 12 nəfəri seçilərək görüşlərimizə günün qonağı qismində dəvət olundular. Təkcə mən yox, izləyicilərimizin fikirləri, rəqəmlər və başqa göstəricilər də təsdiq edir. Tədbirimizə davam edərkən, İstərdim sizi bugünkü görüşümüzün proqramı ilə tanış edim. Bu layihənin qalib kimi çıxmasında və bu layihəyə təqdim edilməsini etdiklərinə görə də onlara təşəkkürümü bildirirəm. Siz və rəng dəyişməsinə əsasən olur. Ancaq elektron cihazlar vardır ki, bu elektron cihazlar vasitəsilə siz suyun məhlulun pH-ını öyrədə bilərsiniz, göstərə bilərsiniz. İlk tibbi yardım yerləri hardadır, onları bilməlisiniz ki, bir hadisə baş verən zaman siz o yeri dərhal tapa biləsiniz. Sizə yanğın prosesi zamanı üzərinizə örtərək yanğın olan yeri tərk edə bilərsiniz və yaxud hər hansı bir yanar maddə üzərindən örtə bilərsiniz. Və sonda olaraq, yəni təcrübə apardınız, qurtardınız və sizdə yekun olaraq tullantılar yaranacaqdır. Hər hansı bir məhlulunuz dağılarsa, onu adi şəkildə siz yığıb toplaya bilməyəcəksiniz. Yəni, dəsmalı turşular yandıra bilər, kağız əridə bilər və maddələr fərqli olduğu üçün bu cür vasitədən istifadə olunur. Nədir araşdırma departamenti? Kimya laboratoriyasının həm laboratoriya vardır, həm də araşdırma işlərinin aparılacaq qurğular vardır.
ətrafdan gələn təsirlərə bədənimiz daha dayanıqlı olur. Nəyə görə? Çünki antioksidant maddələr bizim immun sistemimizi nə edir? Gücləndirir. Hey, antioksidant maddələr dediyimiz kimi meyvələrdə, tərəvəzlərdə, yağlarda və bir çox xeyirli qidalarda vardır. Oradan da biz nə edirik? Yağ qəbul edirik. Normalda görsənmir, amma bəzən o yağlı ətlərdə, qıralarında piylərin görürsə, yəni bu da piylər də heyvan mənşəli yağlar qrupuna alınır. Orta məktəb dərsliklərində üzvü birləşmələrin kimyəvi quruluş nəzəriyyəsi hansı alimin adını daşıyır? Üçüncü sualımız. Amonium nitrat molekulunda neçə azot atomu var? Məllimə təşəkkürümüzü bildiririk. Əziz şagirdlər, tədbirlə bağlı təklif və iradlarınızı bizə çatdırmaq istəsəniz, sizlər üçün hazırlanmış onlayn formu doldura bilərsiniz. Layihəmiz ilə bağlı ətraflı məlumatı layihə saytımızdan əldə edə bilərsiniz. Layihənin video çarxını öz dostlarınızla paylaşmağı və sosial media üzərindəki səhifəmizi izləməyi unutmayın. Kimya hər yerdə və hər kəs üçündür. Gələn layihələrdə görüşmək ümidi ilə. Hələlik!